Kürdəmirdə isə piyadanın ölümü ilə nəticələnən yol qəzası baş verib. Hadisə Ağsu-Kürdəmir avtomobil yolunda rayonun Şıxımlı kəndindən keçən hissəsində qeydə alınıb. İlkin məlumata görə yol keçməyi istəyən kənd sakini 1952-ci il təvəllüdlü Əhməd Ağa İbrahimovu maşın vurub, yaralı Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Digər ölümlə nəticələnən yol qəzası Göyçayda qeydə alınıb. Hadisə Ucar-Göyçay avtomobil yolunda Göyçayın Xəlitli kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. İlkin məlumata görə Mürşüd İsmayılov idarə etdiyi traktorla velosipeddə olan 1963-cü il təvəllüdlü Azad Sultanovu vurub, o aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Hər iki fakt üzrə cinayət işi açılıb, araşdırma aparılır.